Salam dostlar, hər vaxtınız xeyir olsun. Bugün Xırdalanın tam mərkəzində, Təzə bazarın yaxınlığında 2 saylı, 9 saylı məktəblərə piyada məsafəsində 12 mərtəbəli yaşayışlı binanın 4-cü mərtəbəsində ümumi sahəsi 93 kvadrat metrdən ibarət olan orijinal 2 otaqlı mənzilimiz çıxıb satışa. Mən hal-hazırda mənzilin qonaq otağını çəkib sizə təqdim edirəm. Çox gözəl və ideal təmir olunmuş bir mənzildir. Mənzilimizin isitmə sistemi kombidir. Belə bir geniş qonaq otağı var. Qonaq otağından balkona çıxış var. Buyurun, belə bir təmirli, səliqəli balkonu var. Orada əlavə əşyalar yığmaq üçün yer nəzərdə tutulub. İdeal bir variantdır. Xırdalanın tam mərkəzidir. Orijinal 2 otaqlı mənzildir. Bura isə mənzilin giriş hissəsidir. Seyf qapıdır. Bütün metlaq olan hissələr istifoldur. Burada sanuzeldir. Duş kabinə quraşdırılıb. Bütün aksesuarları var. Buyurun. Belə bir sanuzel var. Yer istifoldur. Bura isə mənzilimizin mətbəxidir. Mətbəx də bütün istifoldur. Gözəl və təzə belə bir mətbəx mebeli quraşdırılıb. Buradan da balkona çıxış var. Buyurun. Belə bir geniş mətbəxi var. Burada isə mənzilimizin yataq otağıdır. Orijinal 2 otaqlı mənzildir. Belə bir geniş yataq otağıdır. Qiymət 98.000 manatdır. Real alıcıya təbii ki, mənzilə baxdan sonra indirim olunacaq. Hörmətli izləyicilər, sizin də satışda mümkünüz mənziliniz varsa bizimlə əlaqə saxlaya bilərsiniz. Tez bir zamanda satışına nail olarıq. Kanala abunə olun, videolarımızı bəyənməyi unutmayın. Bizi izləməkdə davam edin. Sağ olun, təşəkkürlər.